Ata və ana ilə münasibətiniz necədir? Yaxşıdır. Tam ailədə böyümüsüz? Bəli. Bəli, tamam. Hər ikisi də sağdır, hər şey qaydasındadır. Hər şey qaydasındadır. Çünki adətən bu vacib olur. Boşanmış ailələrdən olan oğlanlar öz atalarına nəsə sübut etmək üçün bir xeyli özünü yükləyirlər. Ona görə bu sualı verirəm. İzləyicilər üçün də maraqlı ola bilər. Niyə görə də sən soruşursan bunu? Biznesiniz neçə il fəaliyyət göstərir və niyə bu biznesə qoşulmusunuz? Əvvəla belə deyim, yolumuz 2000-ci illərin əvvəllərindən başlayıb. Yəni ata şirkətidir. Belə deyim. Mən hələ o vaxt uşaq idim. İndiyə kimi yadıma gəlir. 3-4 yaşım olardı, belə xəyal-məyal xatırlayıram. Ətir anlayışı Azərbaycanda, ümumiyyətlə bazarda siz özünüz o dövrləri görmüsünüz. Yəni demək olar ki, sıfır idi. Ha, biz o vaxtda çörək üçün növbələrdə dururduq da, ətir ən sonuncu alacağımız bir şeydir. Bəli. Belə deyim, o vaxt əldə... Gördünüz də məni necə qocaltdı da burada, çox sağ olun. Əstağfurullah, məndən cavan göstərirsiniz.